11 iş günü olub. Gəlin vaxt itirmədən başlayaq təqdimata. Bu zakazlar gəlib xanımlar, çox sayılı istəkləri bizlə, gözləyənlər, istəyənlər, bu modellər gəldi. Kimə çatmamışdı, buyurub gəlib əldə edərsiniz. Çox sağ olun, təşəkkürlər. Ən gözəl dəstimizdir ki, bir çox xanımlar sevə-sevə alıb, bir çox xanımlarımız da gözləyirdi. Qara qalmadı yenə. Xeyr. Bir dənə qalıb. Bir dənə, Bir dənə də qarası qalıb. Salam, gözəl nəymiş, salam, canı köyü xanım, necəsiniz? Bir rezin sportdur, bundan yenə gəlib gəlir. Hələ mən də canlıda həmişə baxıram ki, nəyimiz var, nəyimiz yox. Sonra xanımlar, niyə sportlarla başladım? Səbəb odur ki, yay gəlir, mövsümdür artıq. Bağa, dənizə, tətilə gedən xanımlar rahatçılıqla gəlir seçim edə bilərsiniz. Yaxşı ki varsınız, çox sağ olun Gülə xanım, siz də yaxşı ki varsınız. Gözəl dəstdir. 42-dən 50-yə qədər dəndir. Ölçü qiymət sən desən çox bəli, yaxşı olar. Bəli, 42-dən 52-yə hətta 54-ə qədərdir dəstlərimiz. Yə, hamısının nərdir, sən ölçü qiymətini qiymətləri... desin, mən göstərirəm, çünki yox. 157-165 əzəyin arasıdır. Bax, belə yanında göstərib şalvarmışdır. Dəyişir. Belə rezinka, belinə rezinka. Bax, belə gözəl kostyumdur da. Alıb uçub giyirlər mağazaya gələnlər. Qarası və sinir rəngi var. Gəzməyə, hər yerə giyinməyə gözəl bir dəstdir. Bu da, baxın, ölçü qiymət. Qiymət, mən hamısını dedim opşuluqdakı. Yəni, 42-54. Rəzmir aralığındadır. Bu dəstərimiz 157 azeyin arasında, 165 azeyin aralığındadır. Okey, bu sıradır. Bunun davamını göstərim, sonra keçirəm o tərəfə. Ürəklinin rəngləri yarısı oradadır, yarısı buradadır. Belə qarşıq yığılıb, Bu da bir ədəd qaldı. Bu da belə kəşfiyyudur. Bu da çox sevildi, həqiqətən. Sarsimlidir, yanı kantından açmıram. 165 manada. Bu modeli göstərmədim o tərəfdə. 157 manata xeyr göstərmədik. Bu başqa model. Bax, bu var. Sonra. Bu da gözəl dəstdir. Rahat dəstlər göstərirəm turistik səyahətlər üçün. Belə bir gözəlliklər gəlir. Həm sport, həm şıq. Belə bir super dəstimiz var. Kətan parçadır, gözəl. 250 manata. Çox qəşəng parçası var. Zamoklu. Rahat, şıq sport belə sayılır, sport şıqlar. Axşamınız xeyir, Allah bol müştəri yetirsin, çox sağ olun, minnətdarıq. Gəl indi Nərmin, keçək bir sıra göstərək və izləyici sayını istəyirəm səndən. Instagram 150, TikTok 250. Başlanğıcda 150, 250, 400 nəfər izləyir, gəl tempi qaldıraq, təqdimatı. Belə deyərdim, daha gözəl eləyə xanımlar. Səsimiz gülməli çıxır, yəqin ki, səhtəndir. Qaçımızın, elə hər ikimizin yəni, yorğunu. Özümüzü güldürdü, çox sağ olun. Yəqin məni deyirlər, səni deməzdir. Yox, setdən həmişə səs belə boğuq çıxır, nəsə. Bu nə mənə olurum, ədəllə. Çox gözəl bir dəstimiz var. 2 ədəd qalıb. 42-50. 2 ölçü aralığındadır. 225 manat qiymət. Bunu dəstləşdirib qoyublar, qızlar da gör nə yaxşı. Ayrıq dəstəkdirib qızlarım. Gönə qəşək kostümdür. Yay üçün. Bu da dəst olaraq 250 manata gəlib çıxır. 42-50 ölçər alıq. 205 manata belə bir dəstimiz var. Salamlayıram siz zəhmətkeş insanlar. Çox sağ olun, Ayda xanım, var olasınız. Salamlayırıq bizə sizi. Bu da sevilən dəstimiz. Tüm bakı bizdə olur. 42-50 ölçü aralığından. Hər dəst qızda olub, qızlarım daha belə leş gediblər evə, yorulub gediblər evə. Bugün sizin mağazadan libas aldım, çox ürəyimcə oldu, Əli Bey və onun kollektivinə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Can sağlığına geyinin, xoş günlərim. Belə qəşəng kostyumlar gəlib. Kostyumumuz pambıqdır, gözəl materialı var. 200 manatdır bu dəstin qiyməti. 175 manatda belə bir kostyumumuz var. 42-50 ölçü aralığında. Ünvanı sonda qeyd edəcəyik. TikTok izləyicimiz yazır ki, bir kart keçərlidir, bəli keçərlidir. Bu da 190 manata. Təxminən böyük bədən, 50-60 bədən. Bugün indi gəldi bunlar, axşamdan verdik zala. İsti-isti, təzə mallardır.
yay gəlir qarşıdan. Super kostyumlardır, super. Salam gözəl, gündəlik donları göstərəriz. Yəni, hal-hazırda 65 manat. Aha. Hal-hazırda şalvarlı dəstlər zalındayıq. İnşallah vaxt qalsa donları da göstərək. Belə bir gözəl dəstə almışıq. Pinjam stil pambur. Axşam gəldi, bulan zala verildi. Bulan qiymətini mən bilmirəm. Təzədik, onu görə bilmirsən. Gəlib, deməli, bunu deyim, bil. Mən də bilmirəm, demirəm. Sabah baxarsan. Neçə də bu? Bunun qiyməti 212 man. Bu da gözəldir. Say, gənc xanıma düz kokteyni var. Bu da super kostyumdur xanımlar. Bu da 232 man olmalıdır. Koftalarımız bəli var. Adresimizdə səhifədə yerləşib bizə. Belə diyorum, dərsimiz var diyorsunuz. Canlının sonunda bildirəcəyik. Bu da çox gözəl bir dərsdir gənclər üçün. Bu da 210 manatadır. 50-60 bədən. Belə bir super kostyumumuz var. Çox qəşəng kostyumdur. Mən çox bəyənirəm bunu. Və fərqli bir dərsdir. Bu da Dior stilindədir belə. Gözəllikdir. Xeyirli olsun gözəl insanlar. Çox sağ olun Adilə. Bax, bir dənə qaldı səhbəsi, bundan. Çox sağ ol, Adilə xanım. Hər dən sifariş edəcəm, bax bundan. Bir ədəd qalıb. Qarası da, göyü də. Çox qəşən kostyumlardır bunlar. Əla satdıq, elə bugün gələn bunları alıb giyib hanımlar. Bax, biri-biri qaldı. Bu bizim Laskanın kostyumu da bir dənə qaldı. Gələn elə bax, belə şeylər alır, giyinib. Bu, mənim sevimli xanımım alıb. Bir özüm satmışam. Belə bir super. Dəstərimiz 200 azəncı vardı. Mallarınız superdir, çox sağ olun. Təşəkkür edirik. Dəstimiz var. Yarpaqlı Kenzo stilində şal var. Üstündə də qəşəng jiletkası, altından mayka kofta gəlir. 250 manata belə bir dəstimiz. Şifon nakit qalıb, belə qəşəng kostyumları almışıq. Sən məndən uzaqsan. 205 manata. Elə bilirəm ki, yaxşı çıxmır səsimdə, görüntü də necədir? Əla. Şifon nakitqası, koftası ekran gülünən içində və belə bir gözəl şalvarla. 205 manat. Bu təzə gəlib, belə bir yay kostyumu almışıq. Nə gözəl. Qadınlar üçün çox qəşən bir kostyumdur. Şalvarı enli kilot, əla dəsti ya, əla. Çox əla dəsti. Aranjı və tonda, bax belə solidli, stilli madam kostyumudur, çox qəşəng. Bilirsən ölçü qiymətliyini? Xeyr, siz deyin. 150 manatdır. 46-56 ölçü aralığında. 150 manatdır. 150 manatdır. Birən-birən qiymətini səhv yazar. Axşamımız xeyir, hər şey çox gözəldir. Çox sağ olun, minnətdarı. Rəfəs, rəfəsi. Qara şalvarla belə bir qəşəng troykadır. 232 manatdır dəstimizin qiyməti. 232 manat. Svetnoy printdə qəşəng üstü var. Razna Svetnoy da qaşlarından markası var elə. Öz rəngindədir qaşlar bu üstü. Elə bir gözəllik. Sonra bu dəstə satıldı, bir dənə qaldı. Bu da 120 manata. Belə bir dəstimiz var. Kostyumlu, vəçərli qəşəng kostyumdur, əla kostyum. Hər büdcəyə uyğun. Bugün hamısını satmışıq, xanımlar. İnanın, bax, çoxu biri-biri qaldı. Canlı artıq ənənədir ki, açmalıydım izləyəsiz. Şükür Allaha ki, satdıq bir-biri qaldım Allah. Həm bir-biri qalanlar var, həm də bugün gələnlər var. Çox mu yorğun görünürəm? Biraz. Çünki hamı ilə mən danışmışam, hep bir doktor kimi, hər kəslə, bütün gələnlərlə, həqiqətən hamı ilə özüm danışmışam. Bugün İlahə də məni tək qoyub, tək olmamışam, ha. Qızlarım sağ olsun, hamısı yanımdadır. Sadəcə özümə də çox yük düşüb, yorğunam. Dosta göstərirəm, bax. Məndən bugün o performansı gözləməyin. Ünvan 28 mayda, 46 məktəbin yanında. Bugün gülüşlər gəlmir. Sadəcə izləyin, belə sakit. 200 madam. Çoxuna da belə xoşdu bəlkə də ki, göstərsin də, nə çox danışdı. Bax, belə o xoşlayanlar üçün bugün beləyəm. 170 manata belə bir dəstimiz var. Xanımlar üçün belə səliqəli. Belə sakit bir canlı gedir. Uşaqları isə bejlə qaralıb. Bu gəlib təzə. Belə bir qəşəng kostyum gəlib, batist parçadır xanımlar.
gözəl parçası var. Solidmi, bax belə tətil kostyumudur. Həm belə deyim də, tətildə də ciddi görünmək üçün gözəl seçim. Turizm üçün bax qəşəng kostyumlar almışıq, artıq turizm mövsümü gəlir. Turistik obruzlar. Bax belə turizm üçün gözəl mallarımız var. Yəni çəkişə diqqət yetirmirsən onu hiss edirəm. Gəl bə. Yaxına gəlib detalları çəkmirik. Onu da hiss ediyorum. Baxın hanımlar. Bu da belə bir gözəl kostyumumuzdur. Önünü gördüyünüz kimi bağlayırsınız, köynəyi olur, açırsınız, nakitli olur. Pudrası var, belə gözəl çayını roza gül pudrusu. Və bir də var belə qarışıq pudra ilə xarisi. 205 manat. İncə sərin materialı var. Elə incə zərif də rəngi var. Gənclər üçündür. Modlu modellərdir hamısı.